Hayatınız hayırlı olsun, her bir sağlığı. Meğer ki bugün, daha doğrusu dün neydi, biz bugün hemen günü geldiğiz. Azerbaycan futbolu için çok önemli günlerden biri. Genç, 20 yaşlı kapısı, özür dilerim kapısı, Avrupa'nın belediyede 5 en güçlü şampiyonatlarından birine yollanır. Ve bu bizim için hepsi futbol kulübüne fethi ve gurur verici bir anda aldı. Çünkü sırf Messi'nin yetinmesi olan Messi'de bütün futbolcu belediyede kapısı için bütün bilgiler Messi'de öğrenen biz arada bir kulübü de tecrübe topluyum ama yani bir başka Messi'ye bağlı olan bir kapısı Emir Balayev Almanya'nın adlı sanlı Antalya kulübüyle mukavele imzalayıp. Yani oyundan önce yani bir iki jurnalistler Emir Balayev'den isterseniz yani dikkat merkezine düşüp açıklama sizler müsaade etsinler ve bir de bir kere geldi ki mesela oyundan önce Emir Balayev belediyede mətbuat mahallelerinden görürsün. Mətbuat konferansı kimi bunu təşkil edildi. Vaxtımız az olsa da ama bunu eləmək özündə vazif ve borç verdik. Mətbuat konferansında gördüğünüz kimi kulumuzun biz prezidenti Emir Məhmədov da iştirak edir. Gəlin, belə deyil, ancaq Messi münasibətləri və Emir Balayev'in bütün o detallarla bağlı ilkin olarak sözü kulluğun biz prezidentinə verək, yəni məlumat versin, bundan sonra Emir Balayev'in de fikirlərini öyrənərik və sonra suallara keçək. Buyurun, Emir Balayev. Təşəkkür edirəm. İlk öncə burada gələnmiş bütün media nümayəndələrindən öz təşəkkürümüzü bildirir ki, baxmayaraq ki, bugünlər belə də istirahət günüdür, ancaq futbolda və mediada istirahət günü olmalı. Bir qədər sizə təşəkkürümüzü bildirir. Qeyd etmək istərdim ki, yəni, bugünlərin Emil'in, Emil Balayevin kimi yetinməsini Eintracht Frankfurt'a keçməsi, onunla peşəkar müqavilə bağlanması bizim üçün çox qürur verici haldır və bu təkcə neftçinin yox, demək olar ki, bütün Azərbaycan futbolunun uğurudur. Və Emir qismində, yəni Emirdən bugün çox şey asılıdır. Yəni Emir çalışmalıdır ki, Eintrachtın əsas qapçısı olaraq möhkəmlənsin ki, bütün Avropa futbolunun, dünya futbolunun bizim oyunculara da maraqlı artsın və bizim diğer istedadlı oyuncuların da gələcəkdə inşallah şansları olsun ki, Avropanın top klublarında oynayabilsinler. Bir şey qeyd etmək istəyərdim ki, Emil'in bu günlərin Eintracht'da, Eintracht'ın peşəkar müqavilə bağlanması və bir neçə il öncə Araz Abdullayevın Everton'la peşəkar müqavilə bağlanması bu artıq Neftçi peşəkar klubunda artıq işlək peşəkar bir mexanizmin olmasının bariz nümunəsi və sübutudur. Onu bir daha göstərir ki, vaxtilə ya Emilin, ya Arazın bugünlərin həmin o top qullarla müqavilə bağlanması təsadüf aldıyıb, bu sırf Neftçi kollektivinin ortaya qoyduğu bir məhsuldur və burada çalışmış, yani bu bir günün, iki günü yox, bu illərin zəhmətidir ki, bu günləri artıq Azərbaycan futbolu müqavirəsini görür. Bir maraqlı məlumat oxumaq istəyirdim, biraz statistik məlumat da çox maraqlı aldı ki, Emil və Araz ikisi də aprel ayında anadan oldular. Araz 18 aprel, Emil isə 17 aprel. Yəni, yəqin ki, bunun üçün digər tərəfdən bir şey də qeyd etmək istəyirdim ki, bu günləri əlavə olaraq sevgilərlə məlumat vermək istəyirdim. Artıq bizim futbolçulara olan maraq artmaqdadır. Və məndə olan məlumata görə bu günləri bizim oyunumuzda, Neftçi Sumqayıt oyununda digər bir top klubun scoutları bizim oyunda iştirak edəcək və oyunda oynayan oyunculara yəni, baxış keçirmək üçün bura təşkil bir daha mən Emilə uğurlar arzu edirəm və qeyd etmək istəyərdim ki, Emil bu məsuliyyəti öz üzərində hiss etməlidir. Mən Emili 2009-cu ildə tanıyıram. O vaxt 17 milli komanda şərəfini qoruyurdu. Həm akademiyada çalışdığım yerində Emil ilə daimə təmasda olmuşdu. Və nə xüsusilə qeyd etmək istəyərdim ki, Emil tək
Demezdim yegane ama çok fazla oyunculardan biriydi ki onu daima elinden kitap düşürdü. Ve bugün de Emin'in harici dil bilmeyi, İngiliz dili bilmeyi ve onun savaklı olmalı. Bir daha onun Emin o toplulukta mükemmelliğinde bir müeyyen rolü olur ve inşallah ümit edici olacaktır. Bu kadar. Yine sizin geldiğinize göre öz teşekkürümüzü bildirelim. Buyurun. Ben üzülürüm. Yani biz bunu kulüp olarak artık 4-5 yıldır bu günlere geldik ve bizim kulüp olarak hedefimiz de budur ki genç futbolcularımız mümkün kadar ülkeden kenara çıksınlar ve bunda kulüp prezidentinin de rolü büyüdü. Kulübümüzün prezidenti bazı mekbat numaraları bizi tanıyorlar ki yakin ki siz de tesliyersiniz. Niye Emre Babayev'in transferinden hepsi pul kazanmış? Biz futbol ölçüsü olarak elə bir mərhələdəyik ki, o məni düşünür, məni gəlir ki, hələ o vaxt da düşünməməliyik. Biz mümkün qədər çalışmalıyıq ki, gənc futbolçularımız ölkə kənarında çıxış eləsinlər və onlara yol açaq, əlimizdən gələnlər isə onu köməkləyik. Bununla bağlı mən sual gözləyirəm, sual cavablandıram. Hələ artıq siz bu sualı verdiniz. Mən istəyirəm bir açıqlama edin. Bununla bağlı açıqlama verməsinizdir. Deməli, evinlə bağlı təhlük gələn kimi, emin bildiyiniz kimi bizim əsas komandanın əsas qapçılarından biri idi və klub prezidenti Sadıq Məlimə olur. Bu haqda məlumat verən kimi Sadıq Məlim əsas prioritet olaraq heç nəyə baxmayaraq, heç bir kompensasiya və s. əsas olaraq köməkli getirməliyidir. Bizə tapşırdı ki, biz köməkli göstərir ki, Emin həmin ayın tərəfindən müqabiləni bağlasın. Və bunun üçün də, çünki bu metin fikri inanlı idi və belə deyək, təsəvvüzə gəldim ki, bu üçün nə qədər ağır olur ki, onun əsas qapçısı, yəni oynayan qapçısı klubdan ayrılır və başqa bir klubun düşərgəsinə gedir. Amma buna baxmayaraq, deyirsiniz ki, Neftçi çempionluğa oynayır, bu şərtlərə baxmayaraq, bu prezidenti Sadıq Məlimin tapşırığı verdi və biz də əlimizdən gələn etdik ki, hüquqi baxımdan da məsələləri düzgün şəkildə tənzimləyək ki, bu günlərin bu kontrakt alınsın və şükürlər olsun ki, bu kontrakt alındı. Bir məqamda istəyirəm sizə qeyd eləmək ki, bizə bəzi suallar, yəni biz izləyirik ki, çıxır ki, bəs bunun kompensasiya və s. Sizin üçün məlumat üçün bildirmək istəyirəm ki, FIFA-nın bu oyuncuların transferi və statusundan bağlı bir regulyasiya var. O regulyasiyada bir həmrəlik mexanizmi var. Bu həmrəlik mexanizmi nədir? Deməli, orada regulyasiyanın 21-ci paragrafının 5-ci aneksində onu göstərir ki, 23 yaşına qədər əgər 13-ü hər hansı bir kluba transfer olunursa, 13-ünün karyerası bitənə qədər onu yetişdirən klub o bütün transferlərdə öz yani iştirak edəcəkdir və müəyyən o solidar kredidlər, yəni həmrəlik mexanizmə görə o pul olacaqdır. Nəzərə alsaq ki, qapçı karyerası 40 yaşına qədər davam etmək imkanı var, ona görə də emin edir ki, 20 il pul qazana bilər. 20 ildən də əlavə olaraq həm də financial sahib, belə deyək, maliyyə baxımdan da Neftçə əlavə dirigentlər olacaq. Təşəkkür edirəm. Mənə gəlir ki, sözü günün səbəbkarından verməyə gəlir, vaxt çatdı. Sizi bilmirəm, mən şəxsən ona deyirəm ki, bu artıq Azərbaycanın o yeri. Üzr istəyirəm də, daha bir az sündürdən danışmaq qarşıdır. Bir də mikrofonu yaxın qoyun, səs. Mən gözləyəm. Yox, bizim yox, o mikrofon yetərlidir. Hamınızdan salamlayıram, çox sağ olun, təşəkkür gəlmişsiniz. Yəni, bu, mən qeyd eləmək istəyərdim ki, təkcə Neftçinin uğuru deyil, mənim uğurum deyil, bu bütün Azərbaycan futbolunun uğurudur. Və mən Neftçi futbol klubu rəhbərliyinə təşəkkür eləmək istəyirəm, başda Sadıq Sadıqovun başərtliyinə. Çünki mən özüm də Almaniyada olanda, orada Antraxın düşərgəsində olanda özüm ona şahid oldum ki, aqqatlı bir şəkildə Antraxda tələb olunan nə sənədlər var idisə, onlar tələb edəkli sənədləri bir saat ərzində, iki saat ərzində əlaqə saxlayıb, Neftçinin tərəfindən nə lazımsa, onlar bütün sənədləri sənədib göndərirlər. Yəni ki, Neftçi də bu transferin baş tutmasına görə öz əlindən gələn hər şey edəli və buna görə mən böyük təşəkkürümü bildirim. Və mən transfer olduqdan sonra mənim ilk, necə deyərlər, mən çalışıb orada özümü möhkəm əsas heyətdə düşməyə çalışacam və cavan olmağıma baxmayaraq, yəni ki, mən orada mübarizə aparacam. Dolar var. Mən birincisi, yəni
emirlerine başladı ama önce sizden zaten konuştum. Çünkü biz transfer hakkında danıştık, transfer baş tuttu. Ama konkret neçə illik ve səhvələmirəmsə Araz Abdullayev Everton anlaşması baş tuttuğu zaman belə bir şərt var idi. Yəni yaddakı yanına da verəm. Azərbaycana icarəyə verilsə, neftçidən başqa kulla verilməz. Ümumiyyətlə, hansısa şərtlər, anlaşmalar varsa təkrarlı cəmdir olacaq. Deməli, bu həmin belə deyək də, bu daha çox transfer verilən Emilin neftçi tərəfindən buna izin verildi ki, o sırf yani keçidi başlıyorsun kontratta. Bununla bağlı, yani dediğim gibi bu FIFA tarafından da, o statusla bağlı bu solidarity compensation var, yani əmrəli mexanizmlər var. Çünkü orada kontratlarda her şey bu detallar gösterilir. Elbette ki yani kontratın müddətinle bağlı daha doğrusu istiyordum ki bunun kompetisal kalsın bu. Çünkü bu daha çok kontratla emir arasında olan bu şartlardır. Ama onun şartlarına da biz de yakından iştirak edildi. Ve ben de gitmek istedim ki bununla bağlı federasiyadan da bağlı yani yakından iştirak edildi. Dersleri görülmüştü. Bildiğiniz gibi Rolf Kontraktın baş məşqçinin köməkçisi vaxtı ilə milli komandada baş məşqçinin köməkçisi işləyir və bununla da bağlı yəni bütün sənədlər və s. biz çalışdığımız lazım qədər incələnib. Ancaq gələcəkdə Emilin hər hansı bir transferi və axırıncı olaraq ondan bizə bildiklərindən ibarətdir ki, Emilin hər hansı birindən sonra transferi və gələcəkdə onun başqa kluba keçməsi və s. bu birbaşa olaraq yəni ki, klubunun iştirakı ilə olmalıdır. Çünki onlar burada bir fərqli qaydaları gözlənməlidir. Əgər bu günləri neftçi şərait yaradırsa ki, heç bir kompensasiyasını keçsin, aynı qrafda olmasın, əlbəttə ki, aynı qrafda bunu nəzərə almaq haqqında bizə rəsmi bildirilmişdir. Emin edin, neçə demək? Yəni, mən orada düzdür transfer olur və orada elə bir ki, yazılmamış qanunlar var. Mən misal üçün, əgər Azərbaycana qaydası olsam, mən ilk növbədə ora haqqı düşünürəm. Ancaq, yəni, necə deyirlər, xeyir deyilsin, şəhər gəlməz, həyatda hər şey ola bilər və mən qaydası olsam, yenə də mənim doğma komandam neftçidir. Mən orada olur-olada neftçiliyəm və Azərbaycanda da neftçiyi həmişə dəstəkləyəcəm və Azərbaycana qaydası olsam da mən neftçiyə qaydasım, çünki bu mənim doğma komandam. Gündüz bəyə, görüşdən şahatınız var. Gündüz edəcə də bu rəsimlərdə ağzını alıb çəkdilər, yəni Araz 5-i ölkələrini gedib. Amma reallıq odur ki, bugün Arazın işləri qaydasında olmadı, neftçinin ilk dərsi alınmadı. Yəni o, mən sürətlər çəkirsəm ki, ikinci dəfə belə bir şey olsa artıq bu həm də neftçi adına mənfiliyin sıralanmasıdır. Düzdür, bu çox böyük bir məsuliyyətdir, növbən bunu dərk edilir. Ona görə də mənim ilk növbədə qarşıma qurulan məqsəd odur ki, mən özümü orada sübut edeyim. Yəni, mən orada təkcə neftçini yox, Azərbaycanı təmsil edeyim və Azərbaycan futbolu təmsil edeyim. Və mən orada çalışıb özümü hər tərəfli yaxşı görsətməliyəm, yaxşı tərəfdən görsətməliyəm. Təkcə futbol kimi deyil, bir insan kimi. Mən futbolla götürəndə mən orada yəni əlimdən gələn isəm bəlkə də tutmaz, əlimdən gəlməyəndə çalışıb eləmək istəyəcəm ki, yəni eləyəcəm ki, orada əsas heyətə düşün və özümü doğrudur, tam tutun.